Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya qoşunları son sutka ərzində Ukraynadakı hərbi və mülki obyektlərə 25 raket və 20-dən çox hava zərbəsi indirib. Xarkov intensiv artilleriya hücumuna məruz qalıb. Nəticədə bir qadın həlak olub, 5 nəfər yaralanıb. Yaşayış binaları və istehsalat obyektlərinə ziyan dəyib. Dnipropetrovsk vilayəti də intensiv surətdə artilleriya ateşinə tutulub. Nikopol şəhərində dağıntılar qeydə alınıb. Şəhərdə kafe və digər mülki obyektlər, çox mərtəbəli və fərdi yaşayış binaları, elektrik xətləri zədələnib. Ölən və yaralılar barədə isə məlumat yoxdur. Nikolayev isə S-300 raketlərindən atəşə tutulub. Mərmilər sənaye müəssisələrinin üzərinə düşüb. Lakin hücum zamanı xəsarət alanların olmadığı bildirilir. Ukrayna Prezidenti Vladimir Zelenski ənənəvi video müraciətində Ukrayna ordusunun ötən həftə başlayan əks hücum əməliyyatında irəliləyişə nail olduğunu açıqlayıb. O, ölkənin cənubunda 2, şərqində isə 1 yaşayış məntəqəsini ələ keçirdiklərinə, habelə ölkənin şərqində əlavə ərazilərə nəzarəti bərpa etdiklərinə görə Ukrayna hərbçilərinə təşəkkür edib. Zelenski ərazilərin harda olduğunu və dəqiq olaraq nə vaxt Rusiya ordusundan geri alındığını açıqlamayıb. Bununla belə o, hərbi komandanlıq və kəşfiyyat rəisindən yaxşı hesabatlar aldığını vurğulayıb. Qeyd edək ki, bundan əvvəl yerli kütləvi informasiya vasitələri Ukrayna qoşunlarının Xerson vilayətində Pısakopolye, Donetskdə isə Azornaya kəndini azad etdiyi barədə xəbərlər yaymışdı. Zaporojye Atom Elektrik Stansiyasının ətrafındakı gərginliyi də gündəmdədir. Ukrayna hökumətində təhlükəsizlik halqalarının bütövlüyü və stansiyada reaktorların soyulması ilə bağlı vəziyyət barədə dəqiq məlumat yoxdur. Müvafiq açıqlama ilə Ukrayna Prezidenti ofisi rəhbərinin müşaviri Mikhail Padalyak çıxış edib. Onun sözlərinə görə, Kiyev hələ ki agentliyin missiyasından stansiyaya səfərin yekunlarına dair nüvə mühəndisliyi hesabatını almayıb. Agentliyin missiyası artıq stansiyanın ərazisini tərk edib. Burada yalnız iki müfəttişin daimi qalmasına icazə verilib. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.